Sağ olun. Əvvəla çox sağ olun ki, Azərbaycan Həkimləri səhifəsinə müsahibə verməyi qəbul elədiniz, vaxtınızı ayırdınız. Buna görə sizə təşəkkür eləmək istəyirik. Siz sağ olun. Bizim çox sayılı izləyicilərimizdən belə bir sual gəlir. Yəni, sual verirlər ki, biz bildiyimizə görə Nigar xanım çoxdandır ki, Avrasiya klinikasında işləyir, yəni fəaliyyət göstərir. Amma təzəlik üçün belə bir sonsuzluqla bağlı bir bölüm açmışsınız burada. Yəni, necə oldu ki, bu qərara gəldiniz? Niyə məhz sonsuzluğu seçdiniz? Siz sağ olun ki, dəyərli zamanınızı ayırıb bizə media dəstəyinizi göstərirsiniz. Bəli, sizdə olan məlumat düzgündür. Mən dövlət müəssisəsində çalışıram. Artıq 12 ildir ki, qadın məsləhətxanasında işləyirəm. Və bu açılışdan sonra mənim də pasiyentlərim, əziz hamilələrim, hamısı təşvişə düşüb ki, Nigar xanım, siz artıq dövlət müəssisəsində işləmirsiniz və belə bir sonsuzluq bölümü açmışsınız. Xeyr, mən təbii ki də qadın məsləhətxanasında çalışıram və Avrasiya klinika ilə mənim əməkdaşlığım artıq 12 ildir. Pasiyentlərim bunu yaxşı bilər ki, mən qadın məsləhətxanasında çalışaraq Avrasiya klinikasında eləcə də həkimiyəm. Və bu bölümün açılmağında səbəb orada olan hamiləlik takibi bildiyiniz kimi 9 ayda hamiləlik takibimiz var ki, hamilələr hamilə olduğu zamandan doğuşa qədər bizdə qeydiyyatda olurlar və eləcə də orada ginekoloji xəstələrim mövcuddur və bizim də sonsuzluq və mənə çox sayılı sonsuzluqla bağlı ailələr müraciət edir və bu hər üç yöndə mən orada çatdıra bilmirəm. Ona görə belə bir qərara gəldim ki, sonsuzluq bölümünü ayırım. Çünki onların üzərində zaman itkisi çox baş verir. Çünki illərin sonsuzluq bir problemləridir və onlar bir 10 dəqiqə müddətində mən onlara çox az zaman sayılır 10 dəqiqə, 15 dəqiqə və mən bunlara daha geniş zaman ayırıram və eləcə də hamiləlik takibi də bildiyimiz kimi ağır bir prosedurdur və ona görə hamısının bir yerdə baxılması bir qədər hamilələrdə də növbə sayının artmasına gətirib çıxarır. Pasiyentlər çox növbə gözləyir, növbəyə yazılmalar çətinləşir və ona görə də bu bölümü biz ayırdıq və bu mənim çoxdankı arzum idi, sadəcə zaman çatdıra bilmirdim. Və bütün pasiyentlərimin və mənə Instagram üzərində, eləcə də Facebook üzərində yazan, yazılan, növbəyə duran sonsuzluqla bağlı bütün pasiyentlərimə bildirirəm ki, artıq sonsuzluqla bağlı bütün pasiyentlərimi Avrasiya klinikasında gözləyirik və yeni açdığımız sonsuzluq bölümündə bütün müayinələr, prosedurlar, bütün növ sonsuzluğa bağlı problemləri burada həll edirik və sizlərin hamınızı mən artıq Avrasiya klinikada sonsuzluq bölümümüzdə gözləyirik. Növbələrə yazılmağı unutmayın. Ulu Tanrım bütün ailələrə övlad sevinci nəsib etsin. Bütün qadınlarımız analıq sevinci ilə mükafatlansınlar inşallah.